поп-звезда Азербайджана Узеир Мирзизаде. Организаторы приглашают на сольный концерт азербайджанской эстрады. Zeyr, hoş geldin. Salam aleyküm, hoş gördük. Sizin yolunuzu görürsünüz, insanlar gözləyir. Mənim üçün də çox xoş oldu. Məhz bu Respublikada ilk dəfə də oluram mən. Sizləri görmək xoş oldu, dinləyicilərimi və dostlarımı görmək xoş oldu. Dinləyicilərim həm də mənim dostlarımdır çünki. Sağ olsunlar. Çox da təşəkkür edirəm. Çox gözəl qarşıladınız. Həmişə belə qonaqpərvər olasınız. Sizə də təşəkkür edirəm. İnşallah ki, inanıram ki, konsertimiz də gözəl keçər. Bəli, bəli, inşallah ki, may ayının biri, sabahsı gün, may ayının ikisində hər birinizi gözləyir inşallah. Görüşənə qədər özünüzə yaxşı baxın. İnşallah. İnşallah. Sağ olasınız. Sağ olasınız.